22 sentyabr 2021-ci il tarixində Ermənistanla sərhəd olan Qazax rayonunun Bala Cəfərli kəndi ərazisində təmir işləri aparan zaman 1988-ci il təvəllüdlü Məmməd Mərdanov idarə etdiyi traktorla tank əleyhinə minaya düşməsi nəticəsində ölüb, bununla bağlı Qazax rayon prokurorluğunda məlumat verilib. Prokurorluq əməkdaşları tərəfindən ekspertin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilib. Məhkəmə tibbi ekspertizası təyin edilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Qazax rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Hazırda istintak davam edir.